Vətən müharibəsi iştirakçıları yeni idman protezləri ilə təmin edilib. Danimarka istehsalı bu protezlər qaçış üçün nəzərdə tutulub. Ötən il sınaqdan keçirilən xüsusi idman protezlərindən ilkin olaraq 15 ədəd sifariş edilib. Həmin protezlərdən bugün ilk dəfə vətən müharibəsi iştirakçıları istifadə edib. Həmin protezlər, demək ki, qaçış protezləri adlanır, sırf karbondan hazırlanır və pasiyentin çəkisinə, onun aktivliyinə uyğun olaraq seçim etmək olur. Biz indi gördüyümüz bu protez sırf bizim bu vətən müharibəsi iştirakçısının çəkisinə uyğun olaraq seçilmişdir. Hazırda yəni, onun hərəkəti üçün heç bir maniyə yoxdur. İstər nahamar səhətlərdə, istər hamar səhətlərdə sərbəst qaçışını icra edə bilir.